qaydasında oxunuşu barəsində inşallah sizlərə məlumat verəcəm. Bismillahirrahmanirrahim. Bismillah kəlməsini dedikdə biz B hərfi incə samitlər qrupuna aiddir. Sin hərfinin üstündə ani müddətdə tormuzlanma veririk və sin hərfinin məxrəci insanın biraz bir qədər gülümsəyən halında olan vəziyyətini almaq lazımdır. Və bu cürə deyirik. Bismillahi. Allah kəlməsi burada ləfz-i cəlalı olacaq. Çünki Allah kəlməsindən qaba i gəlir, kəsrə gəlir. Ona görə biz onu Bismillah yox, Bismillah şəklində oxuyacağıq. Bismillahirrahmanirrahim. Demək, burada Rahman kəlməsində ra qalın deyiləcək. Hə hərfinin üstündə ani müddətdə tormuzlanma, hə hərfinin məxrəcini boğazın ortasından çıxarırıq. Mə dedikdə iki səs qədər uzadırıq, çünki üstündə məd var. Nir-Rahim dedikdə isə yenə də ra hərfi qalın oxunacaq. Him dedikdə burada mədd-i ariz olacaq və Ər-Rahim kəlməsi 4 əlif miqdarında necə uzadılacaq. Bir də oxuyuram. Bismillahirrahmanirrahim. Burada sonda ayə vəqf olur. Mim hərfinin üstündəki, mim hərfinin altındakı kəsrə atılır və mim hərfinin üstünə bir sükun gəlir. Mim hərfində izhar edirik. Ağız yumulur və mim hərfinin məxrəci eşidilməlidir. Bir də təkrar edirəm. Bismillah.